Xanımlarımızı salamlayıram. Qəbula gələn pasientlərdən çox gələn suallardan birinə açıqlama gətirmək istəyirəm, izahat vermək istəyirəm bu günləri. İrəli yaşlı qadınlarda, menopazada olan qadınlarda, hansılarda ki, bəlli bir müddətdən sonra, tutaq ki, menstruasiyadan kəsilib xanım və 3 il, 5 il sonra ya təsadüfi müayinədə və yaxud da ki, kontakt qanamaları, qanaxmalar şəklində şikayətlərlə bizə müraciət edirlər. Biz müayinə edirik, aşkarlayırıq ki, endometrial boşluqda bir törəmə var və yaxud da ki, endometrial hiperplaziya aşkarlanıb. Belə olan hallarda biz xanımlara endometrial biopsiya təklif edirik. Və əksər hallarda xanımlar endometrial biopsiyanın əleyhinə olurlar və bunu vurğulayırlar ki, doktor, onsuz da biz bu uşaqlığı götürəcəyik. Elə olarmı ki, histoloji dəyərləndirilmədən, yəni bu analiz götürülmədən birbaşa uşaqlığımızı götürəsiniz. İlk olaraq bildirim ki, irəli yaşlı qadınlar, tutaq ki, 5 il, 10 il, 15 il menopazada olan bir qadının endometrial qalınlaşması varsa, uşaqlıq boşluğunda bir törəmə varsa, ilkin olaraq bu bədxassəli olma riski yüksək olan bir törəmədir. Ona görə də mütləq histoloji dəyərləndirmə vacibdir. Bundan əlavə, uşaqlıq boşluğunda olan törəmələr müxtəlif olurlar. Yəni, bu polipid ola bilər, bu endometrial hiperplaziya da ola bilər və yaxud da ki, endometrium xərçəngi də ola bilər. Və bunların hər birinin özünün ayrılıqda yanaşması vardır. Endometrial poliplər təbii ki, histoskopik müayinə üsulu ilə götürülür və bundan da xəstənin böyük cərrahi əməliyyatdan canı qurtarmış olur. Endometrial hiperplaziyalarda isə biz əgər endometrial hiperplaziyanı histoloji təsdiqlədiksə, xəstəni sonraki nəzarətə göndərə bilirik. Yəni, mütləq deyil ki, burada cərrahi müdaxilə ilə böyük əməliyyata gedib uşaqlığı götürək. Endometrial xərçənglərdə isə mütləq ki, daha dərin sonraki müayinələr və bu müayinələrə imkan verərsə, ona uyğun müalicə taktikası seçilir. Ona görə də histoloji dəyərləndirilməmiş əməliyyat yol verilməzdir.